Salam, xəbərlərlə tanış olun. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində atəşkəs rejimini 33 dəfə pozub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Aralıq dənizində immiqrasiya ilə bağlı qanlı böhran davam edir. Aralıq dənizində Liviyadan İtaliyaya yollanan 41-ə yaxın qanunsuz miqrant suda boğularaq ölüb. Naməlum səbəbdən baş verən texniki nasazlıq ucbatından gəmi 4 günə yaxın külək və su axınının təsiri ilə dreyf edib və sonda batıb. İranın Xarici İşlər Naziri Birləşmiş Millətlər Təşkilatına çağırış edib. Məhəmməd Cavad Zərif, BMT-nin baş katibi Ban Ki-moon-a Yəməndəki hərbi əməliyyatların dayandırılması və dərhal bölgəyə yardım göndərilməsi tələbini irəli sürüb. Bu barədə İranın İRNA rəsmi xəbər agentliyi xəbər yayıb. Xəbərdə bildirilir ki, Zəriflə BMT baş katibi arasında telefon danışığı baş tutub, danışıq zamanı tərəflər beynəlxalq mövzularla yanaşı bölgədəki vəziyyətə dair də fikir mübadiləsi aparıblar. İraq hökuməti silahlı qüvvələri Qərbi Ənbar əyalətinin paytaxtı olan Ramadi üzərində nəzarət ələ keçirib. Bu barədə İranın Birləşmiş Operativ Komandanlığının generalı Saad Man bildirib. Onun sözlərinə görə hazırda da qızğın döyüşlər davam edir və İraq ordusu IŞİD silahlılarını bu rayondan uzaqlaşdırana qədər hücumu dayandırmayacaq. Hökumətin hərbi qüvvələri eləcə də Ramadidən Ənbar əyalətinin qərbinə doğru İordaniya və Suriya sərhədinə gedən strateji vacib yolu da nəzarət alıblar. Bu magistral yol terrorçular tərəfindən Suriyadan qüvvə dəstəyi üçün istifadə edilirdi. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla Başnazir Əhməd Davudoğlu Nazirlər Kabineti iclasının keçirilməsinin vaxtı və forması üçün razılığa gəliblər. Nazirlər Kabinetinin iclası Prezident Ərdoğanın rəhbərliyində 5 həftədən bir prezidentin rəsmi iqamətgahı olan Ağsarayda keçiriləcək. Nazirlər Kabinetinin iclasında ölkə gündəmi ilə yanaşı, hökumət və prezident administrasiyası arasında olan digər məsələlər də müzakirə olunacaq. Xatırladaq ki, Ərdoğan prezident seçildikdən sonra ilk dəfə yanvarın 19-unda Ağsarayda təşkil etdiyi Nazirlər Kabinetinin iclasına rəhbərlik etmişdi.